Fransada yaşayan İranlılar artıq 12 həftədir ki, Molla rejiminə qarşı etiraz aksiyaları keçirirlər. Bu barədə Azad İran Telegram kanalı xəbər verir. Belə ki, yanvarın 1-i bazar günü bu ölkədəki İranlılar ölkələrindəki xalq etirazlarını dəstəkləmək üçün Parisdə Sorbon Universitetinin qarşısına toplaşıblar. Aksiya iştirakçıları Fransadakı bütün İranlıları, xüsusilə Lyon və Marseldə məskunlaşanları onlara qoşulmağa səsləyiblər.